Belə bol ikramlı, uyğun qiymətli setləri olan məkan görəndə gözümə lap işıq gəlir. Burada lap bir döner belə alsanız, məzələr və salat ikram olunur. Hətta sonda çay da ikram edirlər. Belə məkanlar artıq qırmızı kitaba düşüb deyə bilərəm. Belə bol ikramlı bir yer olduğunu görüb, dedik biz də gedib sınayaq. 4 nəfərli kebab setinin qiyməti 35 manatdır, içki istisna masadakı hər şey daxildir. 2 nəfərliyin isə qiyməti 19 manatdır. Ciyər kebabından tutmuş, toyuq lüləsinə, tikə lüləsinə kimi hər şey yer almışdı. Öz aramızda çiğ köftələrinin də dadı çox yaxşı idi. Növbə-növ bu məzələr sizdə nələrsə sifariş etdiyiniz təqdirdə ikram ediləcək. Acılı əzmədən tutmuş humusa, pəmbə sultana kimi yer almışdı. Hətta günün şirniyyatına uyğun sonda çay və şirniyyatı da hədiyə edirlər. İnteryeri də çox qəşəng olan bu məkanda hər gün səhər yeməyi olur və həftə sonu səhər yeməyi zamanı canlı tar musiqisi ifa edilir. Məkan Badamdarda yerləşən Halal Süfrə restoranında Heydər Parkı ilə üzbəüz yerləşir.